oğlum? Nə tez durmuşsan? Dişin ağrıyır. Aç ağzı o baxın. Qorxma, işim yoxdur. Baxım görüm laxlayır. Hə, çoxdan laxlayır. Dayı, onda nədən qorxursan? Çapı bağlayıb dartan kimi çıxacaq da. Qorxuram ağrıda axı. Özün bilərsən. Amma sinifdə sənə hamı güləcək. Yəqin səndən başqa ağzında süd dişi qalan yoxdur. Mənimki də axırıncı süd də. Bəs onda əvvəlkiləri çıxardanda niyə qorxmurdun, hə? Birdən çıxartdım, yerinə təzə diş gəlmədi. Onda necə? Qorxma, gələr. Çıxartmırsan, çıxartma. Amma sinifdə gülsələr, üstümə cümma ya. Qaldır da, baxın. Yaxşı. Sapı gətir. Onu da gəl özün bağla. Geçkiliyə. Hə, bu saat gəlirəm. Salam. Salam. Bizi gözləyirsən? Hə. Tez ol da. Mən iki dişi birdən çıxarmışam. Mən isə üç diş çıxarmışam. Geç ondan dirək. Utan buraya. Qorxmursan? İndi baxarıq. Xəstələnmişdi. Ağzını aç. Bərk bağlı. Sən gəlmişdin? Oh,
Çimaz məllə gəlir. Çimaz məllə, çimaz. Təzə məllə, ancaq bir şeydir. Hara qaçırsam belə? Mən heç yenə. Onda eləş. Uşaqlar, mən Çimnaz müəlliməyəm. Bu ildən sizə dərs deyəcəyəm. Gəlin, tanış olaq. Abbasov Zeynal. Mən. Eləş. Babayeva Firuzə. Mən. Yaxşı, eləş. Guliyev Natik. Mən. Eləş. Dadaşov Akif. Qızlar, gəlin içəri. Tez. Tez, dayı burada niye diyandınız? Gedin de. Keçin. Keçin, tez olun. Becid olun. Tez olun, keçin. Keç görüm. Nazgosuna gelme, keç. Ay kız iteleme, ay kız. Tez. Keç görüm, keç. Ayağının altında öyle bir yumurta kalıp. Ay kız, sen orada niye diyandınsın? Tez ol. Buna bir bak. Bu nedir? Niye oturmuşsunuz? Tez kalkın, ayak üstü görün, tez olun! Soyunun! Size deyirəm, koftalarınızı çıkardın. Senden deyiləm, soyun. Ben orada soyunaram. Ora qaranlıqdır. Nə olub? Niyə gəlmirlər? Soyunmaq istəmirlər. Soyunun. Sizi yeməyəcəyəm. Toxam. Xırt deyəcən toxam. Sən soyunacaqsan ya yox? Sən çıx soyunaq. Nə? Hə, çıx! Çıx! Mən? Hə, sən! Çıx da! Çıx soyuna! Oğlanlar, hazırlaşın. Nəfəs al.
Yaxşı gedə bilərsən. Sabah yatan ya anan məktəbə gəlsin. Eşitmədin nə dedim? Harada dedim? Eyim yox gözlərəm. Harada olsa gəlib çıxarlar. Bu kimdir? Anandır. Nə qəşəng anan var. Özü şəkildəkindən də qəşəngdir, hə? Bilmirəm, görməmişəm.
Yenə dişin ağrıyır? Hə, ağrıyır. Əcəb yuxu gördüm. Heyf oyandım. Nə yuxudu elə? Kimi görürdün? Anamızı. Anamızı? Elə şey ola bilməz. Sən ki, heç onu görməmişsən. Necə yəni görməmişəm? Şəkildə ki, görmüşəm. Yaxşı, necə görürdün? Elə şəkildəki kimi dayanmışdı, baxırdı. Ancaq pəncərədən baxırdı. Hara baxırdı? Mənim dalımca baxırdı. Mən də küçə ilə qaçırdım. Qaçırdın? Hara? Bilmirəm, hələ-fələ qaçırdım. O da pəncərədən məni çağırırdı. Nəsə deyirdi. Nə deyirdi? Bilmirəm, səsini eşitmirdim. Hə, düz deyirsən, səsini eşidə bilməzsin. Səsini heç vaxt eşitməmişsən axı. Yox, yaxın olsaydım eşitərdim. Ancaq çox uzaqda idim. Bura bax, görürsən məni doğmasaydı anamız sağ qalardı. Kaş məni başqası doğaydı. Onda anamız da sağ qalardı. Orada nə edirsən? Köynəyimi axtarıram. Köynəyim bəyim anamızın sandığındadır. Yox, sandıqda köynəyimin nə işi? Və sandığı niyə qurdalayırdın? Sandığı zadı qurdalamırdım. Qurdalayırdın axı. Mən öz gözlərimlə gördüm. Oğru pişi kimi nə götürsən məni? Özün sən oğru pişi. Göstər görüm sandıqda nə götürmüsən. Göstər, göstər. Heç nə götürməmişəm, əl çək. Nə var, nə baxırsan? Bəlkə vurub məni öldürəsən? Bir dişi çıxarmağa ürəyin gəlmir. Amma adam öldürərsən. Elə anamızı da sən öldürdün. Thank you.
Bəs deyirdin patalarımızı xalam yiyor. Hə? Həmişə xalan yiyordu. Siz məktəbdə olanda gəlirdi, yiyordu, gedirdi. Yazıq naxoşlayıb bəlkə. Naxoşlayıb eləmiyib. Xalam heç vaxt bizim patarımızı, zadımızı yumur. Heç bu qapıdan içəri ayaq da basmır. Bizdən zəhləsi gedir, zəhləsi gedir. Niyə? Biz onu neynəmişik axı? Bacısını öldürmüşük. Necə? Mən öldürmüşəm, mən. Bunu sənə kim deyib? Heç kəs deməyib, özüm bilirəm. Dərsə niyə getməmsin? Hə? Dişim ağrıyırdı. Yaxşı yekə-yekə danışmağım var. Bir diş nədir ki, onu da çıxarda bilmirsən. Get sabun getir. Sabunu nəyirsən, olsa da özü gəlib yuyacaq da. Kim? Kim Naz müəllimədə? Hə, hə, dünən quşları yolurdu. Bugün patarımızı yiyər. Sabah da... Nə sabah? De, sabahda nə olacaq, ha? De, de. Sakin!
Kurtardınız? Evet, kurtardık. Getirin dersenleri. Kızlar görün. İncel. Kaçar burada. Tut görün. Al sırayı. Kimseye vuran. Vermiyorsun. Kimseye vuran. Kaçar özüm. Yürü annene. Al. Üstüne kırmışsın ahı. Ver buranı. Ver boynuranı. Ver sana diyelim. Al. Kaytar sen Lina. Ver bura sen. Ağlama. Ver bura. Kaytar. Tez ol Kaytar. Anı boyun balı. Ne boyun balı? Anamdan kalan bir varı boyun balı. Günü sabahı boyun balı yerinde olsun. Senin işin değil. Yok. Vallahi ben hiç kese hiç ne dememişim. İstiyorsan gedim alım. Neyi? Boyun bağını. Kimden? Sonadan da. Bilirim. Her şeyi bilirim. Korkma. Hiç kese demerim. Çok istiyorsan. Kimi? Sonanı. Anamızdan da çok istiyorsan. Kiş kiş danışma. Ve sonunda anamızın boyun baksın, niye ona bağışlamışsın? Bağışlamamışım. Hiç kime işini bağışlamamışım. El çek benden.
Səlim. Nə var? Heç nə. Oldu, rədd ol. Səlim. Əl çək. Apar qaytar özünə. Bunu da özüm qaytarıram. Kərim dərsə gəlməmişdi, biraz nigaran qaldım. Gəldim, görüm nə olub. Darvaza açıqdı, gördüm taz, içində də paltar islanmış. Hə, Kərimin dişi ağrıyırdı. Həyətdə niyə durmuşsan? Gəl içəri. Nə oldu? Qorxdun? Dünən də qorxmuşdum. O quşları sənə verəndə gördüm qorxmuşsun. Qorxmasaydın ömründə olmazdı. Nədir? Düz demirəm. Düzdür. Çoxdan ovçuluq eləyirsiniz. Əvvəllər darıxdığımdan gedirdim. Evdə otura bilmirdim. Sonra yavaş-yavaş o tüfəngə sinişdim. Tüfəngə? Hə, tüfəngə. Adam nəyə desən sinişər. Lap tüfəngədə. Amma mən ömrümdə güllə ata bilmərəm, heç milçəyə də. Gülləni adam atmır, tüfəng atır. Tədiyi ki, adam çəkir.
Ova apararsınız beni. Apararam. Elə günü sabah. Lap elə günü sabah. Bu şərtlə ki, güllə atmayasız, nə quşa, nə doşana. Razısız. Yaxşı, atmaram. Verin bir baxım. Qorxma, boşdur. Qorxmuram. Bura lap deyirdi ki. O toxuyub bunları. Sen Kerim gelmiştin. Hava soyundu. Bir şey getirme çiğnine. Güveyim. Güveyim. Her şeyim. Şkafıda. Sen burada ne inirsin? Hiç. Gezirim özüm için. Settar evde değil. He, evde de. Selim. Sana! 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 Senin de taksir yoktu. O boyun bağını dedem isteyir. Hiç dedemde de taksir yoktu. Valla taksir yoktu. Allah koysa Selim böyler, sana ondan da yakışsın alar. O boyun bağı hanamızın kedi. Demeli boyun bağını almağa gelmişsin.
götür apar. Aldım payvayı. Götür, sok gözüme. Selim! Bura bak, yanır. Yandırmadan başka lazım yok. Oh.
Kerim. Kerim. Hay Kerim. Gəliblər, dənləyiblər, gediblər. Qəribədir. Gedək öbür tələlərə baxaq. Nə var, nə olur? Deyəsən, nəsə düşüb. Ya ayıdır, ya da qaban. Bəlkə də ceyrandır. Sən Allah dəymə. Xahiş edirəm. Dəymə. Sən Allah atma, qurban olum, atma, öldüm. Hələ görəydir, nə düşün? Atma, atma! Bir şey olmayıb sənə, ha? Ne görüm, bir şey olmayıp? Ah, yok, hiçbir şey olmayıp. Hiçbir şey olmayıp. Şükür Allah'a. Şükür Allah'a. Seherin bu vakti burada ne inirsen? Ne inirsen burada? Bilirim, o kuşları da sen bırakmışsın. O celleleri de sen açmışsın, bilirim. Baxma elə! Ah!
Aksana mən neynəmişəm? Neynəmişəm aksana mən? Mən elə baxma. Baxma elə! Baxma elə! Baxma! Ala, götür, götür, ver saxsın boynuna, ver, ver! Bağı da itti. Niye bize öyle bakıyorlar? Bura kənd yeridir. Burada arvatlar yad kişinə meşəyə getmirlər. Mən arvat deyiləm. Bəs nəsən? Müəllimə. Kerim! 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 Hay Kerim! Kerim! Ay Kerim! Belki meşede hazır. Gedin, gedin! Axtarın, belki tapdınız. Gülmə. Yaxşı, dayanın. İndi hamınızı ağladaram, hamınızı. Hamınızı. Sən də ağladaram, sən də. Gülmə. Nə var, nə gülürsən? Dayanın, dayanın. Bu saat, bu saat. Thank you.
için olmaz, görersiniz. Mənə qorxaq deyənlərə bax. Sizə göstərirəm qorxağı. İndi açarsınız qapını. Onda baxaram halınıza. Kerim! Kerim! Ne Kerim? Kerim! Buraca, tez ol! Kerim'i görmem sen. Kerim! Ay Kerim! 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 Dala kalma, tez ol! Kerim! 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 Niye ağlıyorsun? Öyle bildim ki azmışım. Burada azmak olur. Seher buradaydık ki. O çala yadında kalmıyor. Ağlamağı da bacarırsan. Bak bizim arvatlar kimi ağlıyorsan.
arvadlar hamısı bir cür ağlayır. Bəs deyirdin arvad deyilsən, müəlliməsən. Yaxşı, yaxşı, ağlama. Yox. Səlim! Səlim yoxdur evdə, yoxdur! Sən nə deyiləm, eşitmirsən, Səlim yoxdur evdə, açma qapını! Açma, eşitmirsən, karsan! Çıx ki, get deyirəm sənə, rədd ol! Kərimi görməmsən? Səhərdən axtarıram, tapa bilmirəm. Sən Kərimi axtarsan, mən də sən axtarıram. Neynirsən mən? Üzvə tutacağım. Nə? Mənim üzvə? Hə, sənin üzvə. Dünən bunu mənim üzvə tutublar. Bugün mən sənin üzvə tutacağım. Çünki sən kişi deyilsən. Mən kişi deyiləm? Hə, sən. Kişi olan dostunun bacısına pis gözlə baxmaz. Mən sonuya pis gözlə baxıram. Al. Al da al. Vur. Öldür məni. Ancaq öldürsən də deyəcəm. İstəyirəm sonanı. Çox istəyirəm. Səttar! Səttar! Sən nə istəyirsən bu yazıqdan? Yazıq budur. Budur yazıq. Sən incə görəydin bu nə sözlər deyirdi. Hə, deyirdim. Yenə deyirəm. İstəyirəm səni. Çox istəyirəm. Sən də məni istəyirsən. Bilirəm, istəyirsən. Yox, yalan deyirsən. İstəmirəm səni, istəmirəm. Yox, yox, yox. İstəmirəm səni, istəmirəm, istəmirəm. Yox, yox. Gedək sonra, gəl. Sona! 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 Səlim! Kərimi görməmsən? Mən görmüşəm, Kərim evdəydi. Thank you.
Yaxın gel. Mən səni görmürəm axı. Mən görürəm. Gəl. Gəl, gəl. Düz gəlirsən. Ay, sağ ol. Ver əlini. Əli nə yaman soyuqda, ana? Sənin əlin istidir. Yox, mən burada üşüyürəm, ana. Hə, hə. Çıx ged, oğlum, çıx ged. Hara gedim? Ora. O işığa sarı ged. Ora istidir. Orada səni gözləyirlər. Dişimi bəhbəh sıxmışdım. Düşdüm. Özü düşdüm.